Dünyanın ən böyük gəmisi olacaq, ən yeni kruiz gəmisi üçün planlar açıqlandı. Şirkətin Dənizlərin İkonu adlı son gəmisi 2024-cü ilin yanvarında suya buraxılacaq. 18 sərnişin göyərtəsi, 7 hovuz və 40-dan çox restoran və bar olacaq. Təyyarədə 5610 qonağı qəbul edə biləcək və ümumi tutumu 250.800 olacaq. Lüks gəminin göyərtəsində hər birinin özünə məxsus təcrübələri, əyləncələri, yemək və içki seçimləri olan 8 məhəllədə rekordların qırılmasına diqqət yetirməklə bu məhəllələrdə bir sıra ilklər olacaq. Ən böyük kruiz gəmisi su parkını, dənizdə ilk açıq sürüşmə sürüşməsini və sənayenin ən hündürlüyünə çevriləcək sürüşməni nümayiş etdirəcək.